Deməli, biz elə başa düşürdük ki, bu məhkəmə proseslərini izlədikcə, biz elə başa düşürdük ki, bu Ələsanov getdi, medianın problemləri biraz xəfifləyəcək. Amma biz indi baxırıq ki, kimin gelib, kimin qalmasından asılı olmayaraq, medianın çətinliyi və yükü eyni yerdə qalır. Əziz Borucovun məhkumluğunun götürülməsi haqqında bir cümləlik xəbərdən belə görünür, hakimiyyət çəkinir. Çünki bu cəmiyyətə və mətbuata çox böyük mənada bir yüngüllük gətirəcək ki, əziz Borucovun üzərindən məhkumluq götürülür. Bax, hakimiyyət bu cümləni verməmək üçün bu qədər məsələləri uzada-uzada gedir. Hakim deyir ki, icra nümayəndəsi gəlmir. Özü elə deyir, Navarov, nə bir deyir ki, nətə Navarov, Navarov. Hakim o şey var, meyxanadır, Navaracıq, ha. İndi bu hakim deyir, Navarov, Navarov nədir? Siz bizi qorxu dediyi apartıra bilirsiniz. Əziz Orucov 30 gün suqqalıq cəzadan çıxan günü onu ağır cinayətlərə aparıb, tamamilə qeyri-qanuni bir şəkildə ona cinayət saça bilirsiniz. Siz onun evini araşdıra bilirsiniz, əmlakını daşıyıb apara bilirsiniz. Adamın heç bir cinayəti olmuyor, adamın üzərinə 6 il iş qoya bilirsiniz, 6 il iş verə bilirsiniz. Bir dənə Allahın bir bədbəxt, şanssız və sifarişdən işləyən icra nümayəndəsini məhkəməyə gətirə bilmirsiniz. Özür biz ilk dəfə də eşitdik deyəsən, bu icra nümayəndəsi problemi var idisə, hakim bunu keçən dəfə həll eləyərdi, ondan əvvəl həll eləyərdi. Hakimin əlində heç biz bilməmiş. Ki, bu icra nümayəndəsi gəlməli. İndi məlum olur ki, sən demə bu gəlməli. Hələ orada da Əziz bəy də vəkil də dedi ki, onun iştirakı olmadan biz işimizin aparılmasını istəyirik. Ümumiyyətlə, bu icra nümayəndəsinin nə səlahiyyəti var ki? İcra nümayəndəsi bu işdə təqdimatı verən adamdır. İcra nümayəndəsinin qənaətinə görə Əziz Orucov islah olunmuyor. İcra nümayəndəsi hansı ki, hələ o ayrı bir məsələdir ki, icra nümayəndəsi hansı əsasından tanımadığı, bilmədiyi, bir işləmədiyi, xasiyyətinə bələd olmadığı bir adam haqqında qərar verəmək ki, islah olunmuyor. Nədir, Əziz Orucov sağlayıb 2 dəqiqə söhbət edib. Deməli, belə çıxır ki, Əziz Orucov gedən kimi icra nümayəndəsinə, Allahın icra nümayəndəsinə. Deməli, ki, sən Allah, mən bağışda, mən səhv eləmişəm. Bütün deyilə, bütün cinayəti boynuma Allah və mən nətər edeyim ki, mən islah olunum. Bu nə absurd fikirdir? Əziz Orucov ağır cinayətlərin dağ boyda hakimlərinin əlindən çıxmış adamdır. İcra nümayəndəsi kimdir ki, onun haqqında qərar verməli ki, islah olub olmuyor? Yəni, bunun hamısı ziddiyyətdir. Media azadlığının eyni ilə qalmasını və bu da Avropa məhkəməsində və Avropa şurasında və beynəlxalq qurumlarda Azərbaycanın çox çox tərs təpki olacaq. Bu yaxınlarda da dinləmələr olacaq, ondan sonra dinləmələr olacaq. Həmin apellyasiya məhkəməsinin hakimləri, həmin o rayon məhkəməsinin hakimləri birbaşa özlərinin o küt beyinlərinlə Azərbaycanın adını yenə o siyahlara düşməsinə səbəb olacaq. Azərbaycanı bərbad günə qoyurlar beynəlxalq təşkilatların qarşısında. Neçə jurnalist var ki, ölkədən çıxmağına qadağa qoyur. Biraz zorucu. Avropa Şurasında bu yaxınlarda müzakirə olunur. İndi bunu Azərbaycanın hüquq mühafizə orqanları, Ədliyyə Nazirliyi bilməlidirlər ki, bu küt beyinlərinlə o zorucu nə olacaq ki? İşində, gücündə, işinin gücünün başında. Ümumiyyətlə, bu müstəqil mətbuat deyirlər. Azərbaycanda müstəqil mətbuat mövcuddur və buradan da icra nümayəndəsi ümumiyyətlə nəzarət eləyir sizə. Yəni, səlahiyyətinə o da daxildir ki, sizə nəzarət eləsin. Məsələ burada nədən ibarətdir? Mən onu ən əhəmiyyətli tərəfinə qeyd edeyim ki, şərti məhkumluq verildiyi zaman birbaşa səninlə iş görülməsi adı altında icra və prokurasiya şöbəsi səndən maraqlanır. İcra və Prokurasiya Şöbəsi birinci növbədə evə gəldi, qonşulardan soruşdu, maraqlandı. İnsanın kimliyini bir təsbit eləməyə çalışır. Özür mənə dedi ki, heç bir problem olmuyor, qonşularla gəlib görüşmüşük, sorumsualımız olubdu, sənə narazı olan insanlar olmayıbdır. Zaten mən baxımdan niyə narazı olsunlar ki, gəl mən xalqın sözünü satırmışamsa. İnsanlar niyə məndən narazı olar ki, belə olan tədbirdə? Amma bizim ayda 2 dəfə, 3 dəfə görüşməyimiz davam eləməyinə baxmayaraq, bu insan deyir ki, bütün çağırışlarda gəlir, heç bir qanun pozuntusuna yol verməyibdir, hər bir şey qaydasındadır, amma islah olunmuyor. Bu islah olunmaq nə deməkdir? Yəni, onun qanun cəhətdən, yəni elə bir qaydası var mı ki, nə deyir? Qanun cəhətdən var, burada mən bir şey deyirəm, mən təzə öyrəndim. Mən bu məsələ haqqında yəqin ki, öz çıxışımda da deyəcəm canlı yayınlarda. Deməli, mən indi bilirəm ki, bu icra nümayəndəsi, Əziz Orucovu gəlib, qonşulardan soruşub. Qanunla elə bir şey var, qanunla çox ağır cinayətlərlə məhkum olunmuş məhkumların azadlığa çıxanda müəyyən müddətdə onlarla sahə müvəkkilləri filan bir dəfə məni də çağırmışdılar. Məsələlər var, amma bu bizə tətbiq olunmur.
bu adam vicdan məhbusudur, bu adam siyasi məhbusudur. Həmin vicdan nümayəndəsinin adını, soyadını öyrənib onu qınağa cəlb eləmək lazımdır ki, sən kim olursan ki, gəlir bəzi zorucuğun ailəsində... Üç dəfə çağırılıram. Ola bilməz. Bu, ola bilməz. Bu tamamilə, bunu Əziz bəy ictimailəşdirməməyi məncə düzələməyib. Bu tamamilə qeyri-qanunudur. Sən kim olursan gəlib qonşulardan, yaşayanlardan, sən bu adamın... Tamamilə pat qalpaq. Həm də şəxsi olur. Həyatına müdaxilə kimi görünür. Təbii ki, şəxsi həyatına müdaxilədir, qonum qonşuluqsa bu. Bu nə deməkdir ki? Siz deməli tutubsunuz bir, siyasi məhfuz, vicdan məhfuzu, bütün dünya tanıyır, 500 minlik kanalın, internet kanalının adam rəhbəridir, ölkədə tanınan 3-5 ciddi media adamlarından biridir. Siz hansı haqla bu adam azadlığa çıxandan sonra gəlib qonumda, qonşuda hansısa insanların arasında siz sorğu aparırsınız ki, bu özü islah olub mu, olmayıb mu? Yəni, bu tamamilə, mən şoxdayam, bu dəqiqə öyrənmişəm bunu. Ola bilməz. Mən də təbii ki, həbsdən çıxanda bir dəfə çağırdılar, dünyanın başlarına dar elədik, ondan sonra oturdular yerlərində. Siz kimsiniz də siz bizə nəzarət eləyəcəksiniz ki, bu adam islah olub, olmayıb? Biz sizi islah eləməklə məşğul olan kişi. Biz sizin nazirlikləri, biz hüquq mühafizə orqanlarını islah eləməklə məşğuluq ki, informasiya təhlükəsizliyinin qoruyucuları bizik, 4-cü hakimiyyətin nümayəndələri bizik. Yəni, mən bu hakimin bu məhkəmə qərarlarını absurd sayıram, Azərbaycanın əleyhinə sayıram, söz azadlığını və mətbuat azadlığının pozulması kimi qiymətləndirirəm. Deməli, hələ də bizim bilmədiyimiz ələsanlar var. Və Azərbaycan hüquq mühafizə orqanlarında səsləyirəm ki, Əziz Orucoğlu bu dərəcədə təqibə, təzyiqə, qonşular arasında, qohumlar arasında, axtarışa, nə bilim, islah olub mu, olmayıb mu? Kim deyə bilər mən islah olunsam, olmamışam? Kimin nə haqqı var ki, Əziz Orucoğlu islah olsun, olunmasın? Gəldilər qonşuda iki dənə adamı öyrətdilər, dedilər ki, Əziz Orucoğlu pis adam. Deməli, Əziz Orucoğlu pis adamdır. Bu nə məntiqdir, bu nə yaramaz məntiqdir Azərbaycan hüquq mühafizə orqanlarına hakim. Yəni, qanunda təkcə o görsəldilir ki, məsələn, qonşular... Qanunla heç onlar Əziz Orucoğlu 100 metrlik həndəvərinə gəlməməlidirlər. Bu adamın torpağını əlindən alıblar, evini əlindən alıblar, akordu alıb, özünə baş prokurorluğun arxasında durduğu bir qurum alıb. Qanun onda onu da qorusun. Xeyr ola, bizi tutanda, evimizi əlimizdən alanda, torpağımızı əlimizdən alanda, bizə illərlə iş yükləyəndə qanun olur. İndi şey olmur, xeyr ola. Kimdir icra nümayəndəsi? Gəlsin o, hansısa bir icra nümayəndəsi adamların şəxsiyyətinlə orada maraqlansın ki, bu islah olub olur. Mən bunu birbaşa media zaxtlığının... Məsələ, həmişə hesab eləmişəm ki, siyasi sifarişçi, mən o hələ Kristosunda oturan zamanında sizin studiyada belə deyib. Pural televiziyasının studiyasında da mən bunu səsləndirdim. Başqa formaların hamısında da mən bunu ictimailəşdirmişəm ki, mən mi sifarişçiyim? Əli Həsənov olubdur. Əli Həsənov bugün vəzifədən getmiş olmağına baxmayaraq, problem sistemdədir. Sistemdə əzən. Bu sistemdə dəyişkənlik lazımdır. Bu formada davam etməklə mətbuatı da əzəssən, cəmiyyətini də əzəssən, ölkəni də biabır eləyəssən. Dünya ictimaiyyətində, beynəlxalq təşkilatlarda, beynəlxalq qurumların arasında Azərbaycanın 5 köklü yeri yerə bulmaqla döyülür. Burada hər hansısa bir normal qərar verə bilməyən hakimin ucbatından hər bir şey bərbad günə qısalırlar. Həmdə, baxın, maraqlı məqam nədir? Adam vəkil deyir, Əziz bəyin özü deyir ki, mən ağrıyıram, mən müalicə olunmalıyam, mən əməliyyata getməliyəm. Hakim deyir ki, bilirəm, səhətinizə də diqqət eləməlisiniz, amma bir ayın 4-ünə qədər bir səbr edin. A kişi, mən ağlayıramsa, mən əməliyyat olunmalıyamsa, ayın 4-ünə qədər mən küçədə əməliyyat olunmamalıyam. İnsan taliyyindən, insan səhətindən bu dərəcədə vandal şəkildə reaksiya bildirmək olmaz. Hə, sən Allah bil, görün ayın 4-ünə qədər neyiz? Ayın 4-ünə qədər Allahla müttəfiq deyilməyir. Kimlə müttəfiq ki, ayın 4-ünə qədər sən Allah, ay, bağırsaqlarım, ağırma. Ay, ürəyim, ayın 4-ünə qədər gör, Mirzəli müəllim deyib ki, ayın 4-ünə qədər deyil. Bu nə absurd niyyət, bu nə absurd yanaşmadır. Siz nə düşünürsünüz? İndi ayın 4-ü o insan gələcəkmi məhkəmə? Bu qayda ilə ayın 4-ü də gəlmədi. Bu formada gəlməyəcəkdir. Gəlməyəcək. Gəlməyəcək və heç bir şey olmayacaq. Ümumiyyətlə, bu məhkəmənin səlahiyyətində varmı ki, onu məcbur gətirsin? Təbii ki, əslində. Yəni, o gətirə bilər. Mən öz bura gələn dostlarımın, tanışlarımın vasitəsilə, mətbuata müraciət edirəm, mətbuat vasitəsilə bu qanunsuzluqlara son qoyulmasına bir daha çağıracağım. Bunları burada besti biavr eləyəcəyəm. Yəni, bizim əlimizdən gələn məsələləri ictimailəşdirməkdir. Biz bunu ictimailəşdirməkdə davam edəcəyik. Çünki qarışdırıb gəlməyəcək, çəkinəcək, yayınacaq, sifarişlə hökm oxuyacaqdır, sifarişlə həbs verəcəkdir, sifarişlə buraxmağı, buraxmağı. Yuxarıdan yenə qərar mı gözləyirsiniz ki, yuxarı nəsə desin, ondan sonra sən burada durub onu deyəsən mi?
Bu 4 dəfə dərinə salınmış olan məhkəmədə 4 dəfədən də sonra bu adamın gəlməsi nə demək olur? Hakimin 4-cü dəfə deməsi ki, icra nümayəndəsi gəlməyib onu gözləyir. Bu o deməkdir ki, ilk 3 iclasda hakim onu deməliyir. İlk iclaslarda həmin icra nümayəndəsi gəlməliydi. Gəlmədiyi təqdirdə hakim məcburi çıxarma qərarı gətirməliyib. Və məcburi çıxarma qərarından adam dərhal gələcəkdir. Özür dilərim, praktikamızdan çıxış edərək deyirəm ki, biləsiniz, mətbuat da bilsin. Hakimlərdən, hakimin köməkçilərindən, icra nümayəndəsinə məhkəmədə iştirak etməlisiniz deyildiyi an onlar tutuş-tutuş, qaça-qaça gəlirlər. İcra nümayəndəsi, icra məmuru kimdir ki, gəlməsin? İcra məmurunun gəlməməsinə hakim bir dənə qərar çıxardı, adamı işindən atarlar orada. Əlbəttə ki, deməli, bu dövlət məmurudur deməli, da, gəlməlidir. Deməli, hüquq mühafizə orqanları bu dərəcədə sərbəst hərəkət edə bilməzlər. Deməli, biz əlməli mesajla və yaxud da ki, xəbərdarlıqla yuxarıdan apellyasiya məhkəməsinin sədrinə deyil, o yuxarı deyil, o yuxarı deyil, mən dedim. Bir cümləlik informasiyadan qorxurlar ki, Əziz Orucovun məhkumluğu üzərindən götürüldü. Deyirlər, aman, birdən mətbuat biraz rahat olur. Sırf o məsələdir və sifariş tamamilə başdan gəldi. Yoxsa burada hakimlər kimdir? 4 həftədir uzadırlar. İndi də biz bildik ki, icra məmuru gəlmir. Qardaş, icra məmuru gəlmir, zəng elə gəlsin. Hakimsən sən, sən Azərbaycan Respublikasının adından hökm verən adamsan. Kim sənin qərarlarına gəlməyə bilər? O baxımdan da Azərbaycanda bu hal-hazırdakı vəziyyətdə Əziz Orucovun situasiyasında mən bir daha deyirəm, biz biraz düzdür, medianın biraz müstəqilləşməsində, medianın biraz özünə gəlməsində çox ciddi rollar oynayırıq, onu alırıq. Bəlkə bu kanal onun üçün şöhrətidir, bəlkə bu kanal onun üçün abunə sayısının çoxalmasıdır, seçkilərdə çox önəmli rol oynamasıdır, cəmiyyətə ictimai rəyin formalaşmasında rolunun artmasıdır. Mən bunun hamısını da qiymətləndirirəm. Bəlkə mitadır, bəlkə bizim bir araya gəlməyimizdir. Bunun hamısı var. Niyə bu Əziz Orucovu kimsə gəlməlidir? Mən bu məsələnin ucunu buraxmayacağım. Niyə kimsə gəlməlidir? Qonşuların içərisində sorğu aparmalıdır. Bu heç kimin başına gəlməyir. Ona görə də sizə çox təşəkkür edirik, müstəqil media və yəqin ki, bu döyüş, bu savaşda davam edəcək. Çox sağ olun. Təşəkkür edirik, sağ olun.